Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Türkiyədə sərnişin daşıyan avtobusun aşması nəticəsində 30 nəfər yaralanıb. Oxu24.com xəbər verir ki, bu barədə Hürriyet məlumat yayıb. Qeyd olunub ki, Kastamonu'da Ankara'dan Sinop istiqamətində hərəkət edən sərnişin avtobusu sürücünün sükanı itirməsi nəticəsində qarşı zolağa keçərək aşıb. Qəzada xəsarət alan yaralılar ətrafdakılarının köməyi ilə xəstəxanalara aparılıb. Allah şəfa versin.